Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halaigil ecma'in. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve habibi kulubil alemin. Ebil Kasimi Muhammed ve alihi teyyibine tahirin ve la'natullahi ala a'daihim ecma'in minel ana ila yevmiddin. Ama ba'd. فقال الحكيم في محكم كتابه الكريم بسم الله الرحمن الرحيم شهر رمضان الذي أنزل فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان أوصيكم عباد الله ونفسي بتقوى الله ونظم أمركم İnşallah hem sizleri hem özümü davet ederim ilahi teala ve işlerinizden nəzm nizamımız olsun. Allah Peyğəmbər vasitəsilə bizə çatdırıb ki, əgər bir adamın imanı ola, amma işlərin nizamsız apara, amma bir adamın imanı olmaya, işlərin nizamlı apara, o imansız nizamlı aparan müvəffəq olar, nəinki imanı olub işlərin nizamlı aparmayan. Yəni, çox öz vaxtınızın qədrin bilin, qiymətin bilin, dəqiqləşdirin gün ərzində görücü işləri. Yəni, təqvanın elə bir mənası da budur ki, ömrünüzdən ən gözəl tərzdə, ən gözəl formada istifadə eləmək. Mən inşallah orucluğun birinci cüməsidir. Fəzilət barəsində və orucluğun Qur'an-ı Kərimdə mahiyyəti, yəni orucluq ümumi şəkildə bizə nə verir? Qur'an-ı Kərim orucluğu necə bizə tanıtdırır? Bu barədə neçə Qur'an ayəsi məhzəri ərz eləyəcəm. Ondan sonra vaxt olsa Allah tövfiq versə hədisdə deyərəm, olmasa elə bu ayələrlə kifayətlənərik. Allah Təbarək və Teala Bəqərə surəsinin 185-ci ayəsində bu cür buyurur. Şəhru Ramazan Əlləzi unzilə fihil Qur'an. Ramazan ayı o ay ki, onda Qur'an nazil oldu. Mən məzəlim bir şeyi tanıtdırmaq üçün bu əşyanın və yaxud bir şeyin müxtəlif dəyərləri, müxtəlif qiyməti ola bilər. Məsələn, insan alim ola bilər, abid ola bilər, şücaətli ola bilər. Bu insanın hamısının sifətidir. Yəni, eyni vaxtda məsələn, həm alim də ola bilər, həm abid də ola bilər. Yaxud məsələn, bir nəfər abid olmaşa, şücaətli olar. Və bu insanı, indi istəsək biz insanın ən dəyərli sifəti ilə tanıtdıraq, deyərik ki, bu insan abiddir. Niyə? Çünki Allah Təbarək və Teala Peyğəmbər də tanıtdıranda birinci buyurur ki, Əşhədü ənə Muhammədən abduhu və rəsuluhu. Şəhadət veririk, Peyğəmbər bəndədir, sonra Peyğəmbərdir. Əvvəl deyirik bəndədir, sonra Peyğəmbər. İndi Allah, əziz Allahımız, gözəl Allahımız Qur'an-ı Kərimdə orucluğu bütün tanıtdırır. Orucluğun ən gözəl xüsusiyyəti nədir? Orucluğun əzəməti nədədir? Orucluğu necə tanıyaq? Odur ki, Bəqərə surəsində bu cür buyurur. 185-ci ayədə buyurur, Şəhru Ramazan. Orucluq ayı Əlləzi unzilə fihil Qur'an. Bu ayın ən əzəməti odur ki, onda Qur'an nazil olur. Yəni, orucluğu Allah bizim üçün tanıtdıranda Qur'anla tanıtdırdı. Orucluğun müxtəlif sifətləri var. Bərəkətdir, rəhmətdir, məğfirətdir. Bunlar öz yerində. Amma orucluğun ən dəyərli və ən uca və ən əzəmətli sifəti Qur'anın bu ayda nazil olmalığıdır. O da Allah Təbarək və Teala da nə buyurdu bizə? Buyurdu ki, Şəhru Ramazan bu bir aydır ki, bilin burada Qur'an nazil olub. Bu ayın ən yüksək dəyəri Qur'andır. Odur ki, Peyğəmbərdən də rivayət var. Buyurur ki, likulli şeyin rabi'un. Hər bir şeyin baharı var. Və rabi'ul Qur'an ər-Ramazan. Qur'anın da baharı Ramazan ayıdır. Və bizim Peyğəmbərdən və Əhl-i Beytdən çatdırdığımız dualar da bu cürdür. Yəni, o ki, Əhl-i Beytdən bizə dua çatıb, bu cürdür. Oxuyuruq ki, Allahümmə şəhrə Ramazan, əlləzi ənzəltə fihil Qur'an. Ey o Ramazan ayının bizim üçün orucluq qərar verən Allah, sən o Allahsan ki, Qur'anı da orada nazillədin. Bəs bu ayda bizim görə biləcəyimiz ən dəyərli iş Qur'an oxumaqdır. Qur'anla tanış olmaqdır, Qur'anla həmdəm olmaqdır. Orucluğun ən dəyərli xüsusiyyətidir. Bu Qur'an ayəsidir və sizə hədis də dedim. Sonra Allah Təbarək və Teala bu cür buyurur. Kutubə aleykumus siyam. Zahirən səhv eləməsəm Bəqərə 183-də. Kutubə aleykumus siyam. Orucluq sizə vacib oldu. Kama kutubə aləl-ləzinə min qablukum. Necə ki, sizdən qabaqdakilərinə də vacib olmuşdur. Ləllakum təttəqun. Şayət təqvalı olasınız. Bax,
ortadakı mötərəzzə cümləni götürürük ki, məsələn, necə ki, sizdən qabaqdakilərdə nazil olmuşdu. Ayə bu cürdür. Kutubə aleykumus-siyam, orucluq sizin, ya eyyuhəl-ləzina amanu, ey iman gətirənlər, kutubə aleykumus-siyam, orucluq sizə vacib oldu, ləallakum təttəqun. Ki, ümid var, təqvalı olasınız. Bəs orucluqdan məqsəd nədir? Təqvalı olmaq. Orucluqdan məqsəd təqvalı olmaqdır. Bu bir. Allah təbarək və təala insaniyə yaradıb. Yenə də səhv eləməsəm Zariyat surəsinin 56-cı ayəsində bu cür buyurur. Ma xalaqtul cinnə vəl insə illa liyəbiduni. Biz cin və ins tayfasını yaratmadıq məgər ibadət eləmək üçün. O ayəni yadınızda saxlayın. Zariyat surəsinin 56-cı ayəsində Allah buyurur ki, mən cin və ins tayfasını yaratmadım məgər mənə ibadət eləmək üçün. İndi ibadət nə üçündür? Bu ibadətin nəticəsi nədir? Yenə də qayıdırıq ki, Bəqərə surəsinin 21-ci ayəsində. Bəqərə surəsinin 21-ci ayəsində Allah bu cür buyurur. Ya eyyuhan nasu ubudu rabbakumullazi xalaqakum vallazina min qablikum. Ey o insanlar ki, ya eyyuhan nas. Burada Allah təbarək və təala möminlərə, müsəlmanlara müraciət eləmir. Ümumi bəşərə, yəni insana müraciət edir. Ya eyyuhan nasu ubudu rabbakumullazi xalaqakum. Ey o cemaat, ey bəşər, İbadət eləyin o Allah ki sizi xalq eləyib vəllazina min qablikum və sizdən qabaqdaşları da xalq eləyib. Nəticə nədir? Ləallakum təttəqun. Şayad nədir? Təqvalı olursunuz. Bəs ibadətdən məqsəd nə oldu? Mötərəzzə cümləni götürün. Ya eyyuhan nasu ubudu rabbakum. Ey cemaat, ibadət eləyin Rəbbinizi. Niyə? Ləallakum təttəqun. Şayad təqvalı olasınız. Bəs xilqətdən, bizim yaranışımızdan məqsəd oldu ibadət eləmək. Bəqərə surəsinin 20-ci ayəsi buyurdu, ibadətdən məqsəd nədir? Təqvalı olmaq. Və bu yandan da Bəqərə surəsinin 183-cü ayəsində gəndə nə dedi? Sizin üçün oruc vacib oldu, şayət təqvalı olasınız. Bütün orucluğun hikməti, bizim yaranış fəlsəfəmiz gəldi, nədə toplandı, cəmləndi, hamısı təqvalı. Ayətdə Quran əsr, bundan qaçmaq olmaz ki, bizim yaranışımızdan məqsədimiz də oldu təqva, oruç tutmaqdan da məqsəd oldu təqva, ibadət eləməyimizdən də məqsəd oldu təqva. Bunların hamısı toplandı oldu təqvada. İndi təqvalı olsaq nə olacaq? Nəticə, bu qədər Quran ayəsi hamısı dedi ki, Allah dedi, sizi yarattım, təqvalı olasınız. Oruç tutun, təqvalı olasınız. Başqa bir ayələrdə yenə də buyurur ki, zəkat verin, namaz qılın, təqvalı olasınız. Bəs təqva olduq nə olacaq? Təqvalı olduq nə olacaq? Allah təbarək və təala Bəqərə surəsinin 189-cu ayəsində buyurur ki: "Vattaqullah la'allakum tuflihun." Siz təqvalı olsun, bəlkə, yəni ümid var, nicat tapacaqsınız. Yəni dünyada və axirətdə qurtuluşun yolu ancaq təqvalı olmaq. Bu Qurandır da, bundan qaçmaq olmaz. Quran buyurdu, oruç tutun, təqvalı olun. Sizi yaratmışam, yaranışdan məqsəd ibadətdir. İbadət eləyin, təqvalı olun. Sonra da buyurdu ki, "Vattaqullah." Siz təqvalı olun. La'allakum tuflihun. Ümid var ki, nicat tapacaqsınız. Pəs qiyamətdə nicat, qurtuluş ancaq təqvalı olmaqdadır. Odur ki, orucluğun bir fəlsəfəsi nə oldu? Bizə qurtuluş verir. Nədən? Nədən qurtuluş verir? Bir qurtuluş verir ki, orucluq bizi maddi aləmə qalib gətirir. Baxın, biz maddi aləmə çox yaxınıq. Və adətən də, əgər ilahi kəlamlardan, ilahi mənəviyyatdan, ilahi tərbiyədən, ilahi fəzilətdən uzaq olsuq, maddi aləm həmişə bizə qələbə çalır. Məsələn, Allah eləməsin ha. Niyə məsələn maddi aləm bizə çox vaxt qələbə çalır? Çünki biz maddi aləmə o qədər yaxınıq ki, mənəvi ləzzətlərdən tez maddi ləzzətləri dadırıq. Yoxsa sanla fərq yoxdur. Biz şirin çayın dadını, namazın dadından tez dadırıq. Bir tikə məsələn çörək yeməyin, bir tikə kabab yeməyin ləzzətin nədir? Tez dadırıq. Nəinki məsələn namazın ləzzətini dadaq. Ona görə Allah təbarək və təala mənəvi şeylərə daha çox önəm verir. Niyə? Deyir, onsuz da o maddi aləmin ləzzətini siz dadacaqsınız. İndi biz ki, maddi aləmin ləzzəti bizə çox yaxındır. Birdən bu maddi aləm bizə qələbə çalsa, necə qələbə çalar?
Allah eləməsin, məsələn, ticarət tərəzdə Allah'da. Ticarətdə tərəzdə Allah'da. Maddə bizə qələbə çaldı. Maddə. Allah eləməsin, küçədə naməhrəmə baxaq. Maddə aləm, göz, şəhvani ləzzət bizə qələbə çaldı. Və yaxud Allah eləməsin, danışanda qeybət eləyək. Qeybət, daxili hisslərimizi irza eləmək bizə qələbə çaldı. Və yaxud məsələn, evdə əxlaqımız pis olur, ailəmizlə dolanmayaq. Niyə? Çünki özümüzü ispat eləmək. Haqqı yox. Özümüzü ispat eləmək bizə qələbə çaldı. Sonra kimisə məsxərə eləmək. Niyə? Kimisə alçatmaqdan ləzzət alırıq da insanda nədir bu? Mənfi xüsusiyyətdir. Yoxsa adam kimisə niyə məsxərə eləyər? Kimisə məsxərə eləmək, bundan ləzzət alırıq. Niyə? Çünki daha tez dadırıq. Ürəyimizdə bunu nədir hiss edirik. Və nəticə etibarından maddə aləm bizə qələbə çalır. Amma Allah təbarək və təala bu bir ay orucluğu bizə qərar verdi. Bunu nə üçün qərar verdi? Bu bir ay orucluğu bizə qərar verdi ta biz bu bir ayın maddə aləmə qələbə çalaq. Artıq bu bir ayda maddə aləm bizə qələbə çala bilməz. Niyə? Artıq o yemək ki halaldır, Allah eləməsin, ondan sonra ola bilərdi biz harama gedək ki getmədik inşallah. Artıq o halalı da buradan istifadə eləmədik bu bir ay. Artıq qələbə çalırıq. O gözü ki Allah eləməsin, məsələn, elə oynayırdı, artıq orucluqda ona tam hakim oluruq. Əlimizdir ki, məsələn, Allah eləməsin, əriyə getmək istəyirdi ki, getməz inşallah, ona qələbə çalırıq. Pəs, maddi aləmə qələbə çalmağın ən mühüm yolundan biri orucluqdur. Orucluqda sən artıq maddi aləmə qələbə çalırsan və burada sən müvəffəq olursan. Ona görə deyirlər, orucluq tək ağzın yeməyi, içməməkdən saxlanılması deyil. Gözün günahdan saxlanmasıdır, ayağın günahdan saxlanmasıdır, dilin günahdan saxlanmasıdır. Biraz da yuxarı hətta qəlbin və fikrin günahdan saxlanılmasıdır. Orucluğun hikməti budur. Odur ki, Allah təbarək və təala buyurur ki, bu ay ayların içərisində ən gözəl aydır. Niyə ən gözəl aydır? Çünki burada Allah təbarək və təala özü bütün aylardan fərqli olaraq bizim nəfslə mübarizəmizə özü kömək edir. Nətər kömək edir? Yəni, mən bu ay şeytanı bağlamışam. Allah buyurur ki, şeytanın bu ay sizə müsəllət yoxudur. Şeytan sizə bu ay qələbə çala bilməz. İndi Allah eləməsin. Şeytan yoxdur, birdən biz günah eləyirik, dərin hesabına günah eləyirik. Deyir, artıq o adətin üzündədir. Allah eləməsin, o birisi aylarda o qədər günah eləmişik. Bu ayda şeytan da yoxdur deyibən, amma adətimiz üstündən günah eləyir. Odur, gərək bu ay çox diqqət eləyək. Bu ay Allah təbarək və təala günaha gedən bütün yolları bağlayıb. Hətta buyurur ki, cənnətin qapısını açmışam. Allah təbarək və təala buyurur, cəhənnəmin qapısını bağlamışam. İnsana bundan nə böyük dəstək ola bilər? Və yaxud Peyğəmbər Xuda sallallahu aleyhi və səlləm buyurur ki, du'itum, siz dəvət olunmuşsunuz Allah qonaqlığına. Du'itum, siz dəvət olmuşsunuz ila ziyafətillah, Allah qonaqlığına. Baxın, sizi kim dəvət edib? Allah. Kim qarşılayır? Allah. Ev sahibi kimdir? Allah. Süfrəni kim sərib? Allah. Süfrəni kim bəziyib? Allah. Nə qoyur süfrədə? Öz şənində. Sənin mənim şənimdə yox. Öz şənində bizim üçün süfrə bəziyib. Bu da çox mühümdür ya. Öz şən. Baxın, biz salavat çəkirik də. Deyirik, Allahümmə salli ala Muhammedin və ali Muhammed. Allah, sən Məhəmməd və ali Muhammedə salamatçılıq göndər, rəhmət göndər. İndi mənim əzərim, biz bu salavatı deyə bilərdik də. Allah yox, deyə bilərdik ki, salavat olsun Məhəmməd və ali Muhammedə. Birbaşa öz adımızdan. Niyə məsələn biz birbaşa öz adımızdan Peyğəmbərə salavat demirik? Allahın adından Peyğəmbərə deyirik. Çünki bizim adımızdan göndərilən salavatla Allahın adı ilə göndərilən salavatla yerlə göy qədər fərqi var. Niyə? Çünki Allah Peyğəmbərə salavat göndərəndə öz şənində göndərir. Öz adında göndərir, öz əzəmətində göndərir. Odur Peyğəmbərə Allah təbarək və təala bir qız verdi, adı Fatimə-i Zəhradır. Allah təbarək və təala onu öz şənində verdi. Ona görə o qızın nədir? Əzəməti nə qədər də söylənsə, yaşının az olmağına baxmayaraq qutaran deyil. Odur söhbətini xülasələşdirib. Yəni bu ay o qədər əzəmətli bir aydır ki, Allah təbarək və təala bu ayda bizim bağışlanılmağımız üçün, biz Allahın razılığını əldə eləmək üçün, insaniyyət vadisində qədəm götürmək üçün bütün şərait Allah təbarək və təala bizim üçün hazırlayıb. Burada bəhanə yoxdur. Burada bəhanə yoxdur. Ona görə Peyğəmbər Xuda sallallahu aleyhi və səlləm özü
Şabanın axırıncı cüməki xutbəsində bu cür dedi. Dedi, sizin içərinizdə ən pis adam. Yəni, barmaqla göstərin ki, o adam ən pis adamdır. O adamı nədir? Yaxşılığı yoxdur. Kimdir o? Peyğəmbər buyurdu ki, sizin içərinizdə ən pis adam o adamdır ki, orucluq gələ özün bağışlatdıra bilməyir. Bundan pis adam yoxdur. Bu qədər rəhmətlə, bu qədər fəzilətlə, hətta Peyğəmbər Xuda sallallahu aleyhi və səlləm buyurur, orucluğun başqa aylara nisbəti mənim başqa peyğəmbərlərə nisbətimdir. Yəni, Ramazan ayı mənəm, başqa aylar o birisi peyğəmbərlərdir. Odur ki, mənim əzlərim, özdə sizə bir dənə söz deyim. Ramazan, bu ay ki biz orada oruc tutacaq, o odur. Amma ərəblər oruca siyam deyirlər. Orucluq, siyam özü bir məsələdir. Orucluq özü bir məsələdir. Ramazan ayı bir məsələdir. Xəstə də olsaq biz, səfərdə də olsaq, oruc tuta bilməsək də Ramazan ayının ehtiramını, hörməti saxlamalıyıq. Çünki bu ayın hörməti orucluqdan fərqlidir. Ola bilər, mənim şəhərim üzrüm var. Mənim məsələm, xəstəyəm, oruç tutamıram. Amma tabi bunun mənası odur ki, biz gedəcəyik, ümumi cəmaatın qabağında orucumuzu yiyəcəyik. Hətta gizlində yeginən ki, bu ayın ehtiramı sınmasın, bu ayın əzəməti bu qədərdir. Çünki insanın Allah qarşısında bağışlanılmaqlığı üçün bu günlərdən bizim fəzilətli günümüz yoxdur. Hatta rivayət var, bir adam birdən də özünü bağışlatdıra bilməsə, geçsin, Ərəfə günündəki o da məlumdur, gələ bir 10 mindən yuxarı pul xərcləsən, həccə gedəsən, amma havayı kəlam Allah təbarək və təala bu ay bizim öhdəmizdə qərar verib. Bəs bu ayın saatlarından istifadə edin, dəqiqələrindən istifadə edin, saniyələrindən istifadə edin. Bu ayı boş-boş vaxtlar keçirtməyin. Quran oxuyun, oxuya bilmirsiniz, Quranın üzünə baxın. Quranın tərcüməsinə baxın. Qurandan ən yüksək dərəcədə bu ay istifadə edin ki, bu ayın fəzilətindən istifadə eləyə bilək və ümid olar ki, Allah təbarək və təala sizi və məni bu ayda bağışlanılanlardan qərar versin. Allahın verən əzəmətinə, orucluq barəsində Allah sevdiyi insanlara nazil elədiyi bütün fəziləti bizim də halımıza şamil eləsin. Bu məsciddən çıxmamış Allah bizim günahlarımızı bağışlasın. Allah şəhidlərimizi qəriq rəhmət eləsin. Amma bəd fəqalar həkim fi möhkəmli kitab-ı kərim. Bismillahirrahmanirrahim. Leysel birren tuvallu vuzuhakum qibelel meşrik vel mağrib velakinnel birre men amene billah vel yevmil ahir vel melaike vel kitab vel nebiyyin ve atel mala ala hubbihi zevil qurba vel yetama vel mesakin ve ibnes sebil. Usikum ibadallah ve nefsi təqvallah ve nəzməm. İnşallah həm özümü həm sizi dəvət edirəm ilahi təqvaya və işlərinizdə nəzm nizamınız olsun. Allah Quran-ı Kərimdə buyurur ki, ən tənalul birrə hətta tunfiqu mimma tuhibbun. Yaxşılığa çata bilməzsiniz, hətta sevdiyiniz şeylərdən verməzsiniz. Bu Quran ayəsidir. Bu təbidir ki, biz elə infaq adı eşidəndə zehnimizə maddi aləm gəlir də, yəni maddi şeylərdən əta eləmək. Elə bu bir misdaqı budur. Amma çox bir şeylər biz eləyə bilərik ki, Allah yolunda əta eləyək, doğrudan da onları sevək. Allah Quran-ı Kərimdə özü buyurur ki, yaxşılıq nədir? Bizim aramızda məsələn çox şeylər var ki, yaxşıdır, biz gərək onlardan nədir? Qədirdanlıq eləyək. Məsələn, biri rəhmətə gedir, onun təşkili cənazəsində şirkət edir, çox yaxşı bir şeydir və çox da böyük bir şeylər veririk biz orada. Elə bilmiyorum ki, balaca bir şey bilirik. Məsələn, biz vaxtımızın qədrini bilmirik. Bizdən bilsək ki, bir saat nə qədər qiymətlidir. Məsələn, 1 saat, 2 saatımızı gedirik, birinin dəfnində nədir? O dəfnində ehda edirik, hədiyyə edirik, çox qiymətli bir varlıqdır. Yaxud, məsələn, xəstənin yanında gedib otururuq. Gözəl bir şeydir, vaxtımızı gedirik o xəstəyə sərf edirik. Və yaxud, məsələn, 2 küsəni barışdırırıq. Həzrət Əleyhisselam İmam Həsənlə İmam Hüseynə buyurdu ki, oğlum, 2 nəfər barışdırmaq 1 ilin qəbul olunmuş ibadətindən üstündür. Çox şeylər var. Məsələn, ömrümüzün bir hissəsi gedib idmana sərf edirik. Yanan bir dənə ağaca su veririk. Ne qədər gözəl bir şeydir. Yanan bir dənə, susuz bir dənə heyvana nədir? Su veririk. Hətta məsələn, böyük alimlərdən biri, İngilis alimi yazıb, mənim çox xoşum gəldi. Deyir, mən uşaqlıqdan hər şeyə diqqət edirəm, orucluq barəsində deyir. Deyir, mən uşaqlıqdan hər şeyə diqqət edirəm. Bir dəfə, məsələn, görürəm vəhşi heyvanlar. Məsələn, adam qapıda it saxlayıb iti, yaxud başqa bir heyvan. Deyir, görürəm ki, məsələn, bunlar xəstələnəndə 3 gün heç nə yemirlər. Fərq edir, 2 gün, 3 gün heç nə yemirlər. Hətta, məsələn, o heyvan ki, ət üçün
özünü öldürərdi. Ət onun qabağına atanda göydə onu qapardı. Xəstələnib 3 gün onun qabağına qoyurub heç nə yemir. Heç nə yemir, elə baxır ona. Arada deyir biraz məsələn su içir. Amma 3 gündən sonra deyir sağalır. Başlayır adi həyatını sürməyə. Deyir bu uşaqlıqdan mənim fikrimi özünə cəlb edirdi. Böyüyəndən sonra olub böyük bir həkim. Onun yazdığını oxuyuram. Deyir mənim o uşaqlıqdakı xatirələrimi başlayırdım canlandırmağa ki, bu heyvanlar niyə 3 gün nədir? Az qalırdılar, heç nə yemirdilər, sağalırdılar. Gəldim, deyir elmi cəhətdən mənə sabit oldu ki, insan ac qalanda o yediyi, mədəsinə yediyi, yaxud heyvanlar fərq eləmir. O ki, o enerji ki, mədədə yeməyi həzm eləyirdi, əgər az qalsa ona sərf olunan enerji insanın sağalmasına, yaxud heyvanın sağalmasına sərf olunur. O da bizim Peyğəmbərdən məşhur hədisdir. Sumu ən təsuhu. Siz oruç tutun da salamat olasınız. Yəni, aclıq insanı sağlam eləyir, nəinki xəstələndirir. Aclıq insanı sağlam eləyir, nəinki xəstələndirir. Hala o cürbəcür şeyləri var, bunun dəlilləri var. Məsələn, biri budur ki, məsələn, bu mənim barmağımdakı, siz öz barmağınızdakı şeyləri görürsünüz, xəttləri. Bu xəttlər boğarsığın içi bu cürdür, xətdir. Biz yeyəndən sonra yeməyin o şlankları, ərf deyirik. Bu ərfləri o boğarsıqlarından dolur. İnsan ki, başlayır ac qalma, 12 saatdan sonra yavaş-yavaş, mədə ac qalandan sonra başlayır o boğarsıqdakı ərfləri yeməyə və insan başlayır sağalmağa. Və təbii də Allah təbarək və təala hətta özünüz görürsünüz, təbiətdə heyvanatın sağalmağı üçün onları ac qoymaqla onlar ac qalmaqla sağalırlar. Nəinki əldən düşürlər. Ona görə biraz məsələn ac qalmaqla çox da haykü salmıyor ki, böyük bir şey görürük. Biz əslində özümüzü sağaldırıq. Birinci orqanizmimizi sağaldırıq, özümüzə xidmət edirik, orqanizm sağalırıq. Da mənəvi orada dəyərləri var ki, o mənəvi dəyərlər də heç bir şeydən ölçülən deyil. Oradakı Peyğəmbər buyurur ki, ənfasukum fihi təsbihun, sizin nəfəsləriniz burada təsbihdir. Və nomukum fihi ibadətun, bu ayda sizin hətta yuxularınız da nədir? İbadətdir. Çox maraqlı şeylərdən bilirsiniz nədir? Dəstəmazı pozan şeylərdən biri yuxudur. İbadəti pozan şeylərdən biri yuxudur. İbadəti pozan şeylərdən də biri yuxudur. Yuxu ibadəti pozur, dəstəmazı pozur. Amma orucluqda yuxu özü ibadətdir. Allah'ın bizə təfəzzülüdür. Allah'ın bizim boynumuza qoyduğu minnətdir ki, bu ayda hətta yatmağımızı bizə nədir? İbadət sayır. Onun için Qur'an-ı Kerim bu cür buyurur ki, yaxşılıq elə təşviq odur ki, gələk fikirləşək, məsələn, sağa baxaq ya sola baxaq. Bu ayə ümumən bəhs edir qiblənin dəyişməsi barəsində. Ki, Qudsə ibadət eləyək ya Məkkəyə ibadət eləyək. Yaxşılıq budur. Yaxşılıq nədir? Buyurur ki, yaxşılığın bir mənası budur ki, siz Allah'a inanasınız. 1. İman. 2. Buyurur ki, vel yevmul ahir və qiyamətə inanasınız. Çünki bəzən insan var, deyir ki, mən Allah'a inanıram, mən ahirətə inanamıram. Öləndən sonra necə diriləcək, buna inanmamışam. Heç o vaxtdan biri gəlib, o dünyadan biri gəlib. Niyə gəlmir? Biz hamımız o dünyadan gəlmişik. Biz özümüzə fikir verir, biz harada dedik ki, harada gəlib çıxmışıq. Sonra da izə vurur, vəl mələkə, mələklərə inanmaqdır, vəl kitab, Allah'tan gələn Qur'ana inanmaqdır və nəbi, peyğəmbərləri təsdiq eləməkdir. Maraqlı cəhətlərdən biri bu deyə orucluğa buyurur ki, və ətəl malı əla hubbihi, zəvil qurba vəl yatama və insan özü sevdiyi qədər, adam məsələn maddi aləmi sevir. İnsan, burada Qur'an deyir ha bu, deyir hətta o sevdiyiz pullardan Allah yolunda ehtiyacı olan insanlara verəsiniz, yaxşılıq budur. Ən gözəl yaxşılıq nədir? Siz dərhal ki özü sevdiyiz o maldan bu məğrəbiyə verəsiniz, yetimlərə verəsiniz, məsakin, yəni insansız, ehtiyaclı olan insanlara verəsiniz və bunu səbil və yolda qalanlara verəsiniz və sailin və dilənçilərə verəsiniz. Orucluğa görə çox danışamıram, görürsünüz, yoruluram. Həzrəti imtihan olunan şəxslərdən biridir, özünüz bilirsiniz, Yaqub Peyğəmbərin Yusuf Peyğəmbərdən imtihanıdır da. 30 il Yaqub Peyğəmbər Yusuf Peyğəmbəri görmədi. Əxlaq alimlərinin dilindən deyirəm. Onlar deyirlər ki, Yaqub Peyğəmbər niyə bu cür imtihan olundu? Bir nəfər deyir, Yaqub Peyğəmbər indi yemək pişirmişlər, ət pişirmişlər. Məsələn, yemək, ümumən yemək var idi. Bir nəfər gəldi, ehtiyaclı bir adam bunlardan istədi. Allah eləməsin, Peyğəmbər belə deyir ki, adamı qapıdan qolya ya verməyə. Bu cürdür. Amma deyirlər,
Deyirlər əxlaq alimlər, deyirlər bir an məsələn Yaqub Peyğəmbərin zehnindən keçdi ki, görəsən bu düz deyir, ehtiyacı var, düz demir. Allah həmin o bir an zehnindən keçirtmək üçün 30 il Yaqub Peyğəmbəri Yusufun sorağında ağlatdı. İndi gör, məsələn, biz gələk kimisə, məsələn, hansısa ehtiyaclı bir adamı acılayaq. Qapıdan qoyulur, hətta gücümüz də çatmayanda kiməsə nəsə verməyə, onu çox şirin dillə, çox mehriban, özümüzdən razı salaraq, onu özümüzdən uzaqlaşdıraq. Acılamaq olmaz, ağır dil olmaz. Biz gücümüz çatan qədər hamıya etiraz eləməliyik, amma acılamağa Allah təbarək və təala bizə icazə vermir, xüsusən bu Ramazan ayında. Allah and verək, sizi və bizi Allah dünya və axirət əhl-i beytdən ayrı salmasın.